İşte sen lan hala. Bu kız var ya sen. Çamsa bir manak manak da görebilir. Nesli neslimize uygun yok uygundur. Öz neslimiz hele pervi piyotun nesli daha. Üreğ adın necə oldu? Ramindir. Sizin adınız nədir? Üreğ mənim adım belə Aysel'dir. Ayka Balaşka da deyirlər. Bu Balaşka deyə Xalaşka. Mən bilim ki, işimiz ciddidir. Adamlar var ki, onları qırım. Instagramda şəkillərim var ki, onları təmizləyim. Bunun yaxşı arxivi var, ha. Meyvə demədi, biz yox, sizə göndərmir ki, Üreğ. Ayka xanıma göndərir. Nazım müəllim Üreğdir. Kameradan baxırsa, o kameradan. Nazım müəllim. Öpürəm, abi. Vay, vay sınıf yoldaşlar, vay sınıf yoldaşlar. Hadi bir kişilerle görüşürüz. Aynen, aynen, aynen. Kişilerle duyuyorum, saçır. Bizim sinifdə şef var idi, şef. Ay, Kenan. Kenan. O dəhşəyə gəlməyəndə bizi hamı döyürdü, məktəb. Yadıma gəlir, ha. Neyinirsiniz, necəsiniz? Ha, burada hangi sınıfın şefiydi bu? İnandırım sana ki, bunun vaxtarı var diye, bunun vurduğu dur burada ya. Ha, ne o Cəray? Dəymətkar ol, ver bu. Necə, sen iyi becer olmuşsun. Ay, bədi, bak bu ne haldı? Ödə gedikçilə məşğul olayım. Bak, siz özünüzə baxmırsınız. Ham buz qocalmışsınız. Deyirəm, gəlin bunu aparım. Bir dənə nolu 40 rəng saçuba. Ondan sonra ol matı. O burada gəray gəray çıx eləmizəm sən can. Mahiri matı eləmə xayiş eləmə. Sən nə işdən başlısan? Müğənnili eləyirəm. Çalış ki sən bu sevgini sona qədər qoru saxla. Baş sponsor Predo Baby, uşaq bezləri. Xüsusi sponsorlar Bizon, Oyal Məktəb ləvazimatları, Oliveya Zeytun yağları, MediPoint klinikası, sponsorlar Çiko Günəbaxan tumları, İlğım ədviyyatları, Lazer servis, Slavyanka suları, şassi, avto ehtiyat hissələri, Komedixana, Şənbə günü saat 22-də, Xəzərdə.